Biz bir metod tənliklər və məsələlər başlayacağıq. Birinci xətti tənliklərlə. Onu qeyd edim ki, videoyu bəyənib kanala abunə olsaz, dərsləri verdiyi canlı dərslər olur. Onlarda siz də iştirak edə bilərsiniz. Birinci sualdan başlayırıq. Mənə deyir ki, 2 çıxılsın 3x vurulsun 2 üstə gəlsin 3x üstə gəl x vurulsun 9x minus 2-ni 10-a bərabərdir. Tənliyi həll edin. Öncəliklə birincini vurub açanda a minus b a plus b düsturu kimi 4 çıxılsın 9x verir. Üstə gəlinsin. Digərini vurub açanda 9x kvadratı çıx 2x bərabərdir 10-a. Burada 9x kvadratları gedir. Geridə qalır 4 çıx 2x bərabərdir 10-a. 4-ü digər tərəfə keçəndə mənfi 2x bərabərdir 10 çıx 4-ə. Mənfi 2x bərabərdir 6-ya. X də bərabər olur mənfi 3-ə. B variantı. Deməli 2 nömrəli sualda bunun eynisidir. Burada da yazacağım ki, bu a minus b'dir, bu da a plus b'dir. A kvadratı, yəni 4x kvadratı çıx 1-in kvadratı çıx 4x kvadratı üstə gəl 12x bərabərdir 35-ə. Baxın, burada mənfiyə görə burada üstə gəl olur. Bu da 4x kvadratları gedir 12-ni də digər tərəfə keçirəndə 12x bərabərdir 35 üstə gəl 1, 12x bərabərdir 36-ya, x də bərabərdir 3-ə. Və salam, cavab olacaq A variantı. 3 nömrəli suala keçid eləyirik. Baxın uşaqlar, bu tip sual necə? Ya müxtəsər vurma düsturu kimi açın, ya da birincinin kvadratı çıx ikincinin kvadratı kimi açın. Deməli, onda nə edəcəm? Yazacağım ki, 3y üstə gəlsin 5 çıx 3y üstə gəl 5. Bir də 3y üstə gəl 5 üstə gəl 3y minus 5. Bərabərdə 60-a. Burada birində 3y-lar gedir, qalır 10. Digərində 5-lər gedir, qalır 6y. Bərabərdə 60-a. 60y 60-dırsa, y də bərabərdir 1-ə. A variantı. Və yaxud da uşaqlar, bu cür işləmə çətinsə müxtəsər vurma düsturu kimi açın. 9y kvadratı üstə gəl, vuranda neçə eləyəcək? 15, 30y üstə gəl 25 çıx 9y kvadratı üstə gəl 30y çıx 25 bərabərdir 60-a. Burada y kvadratları və 25-lər gedəndə qalır 60y 60-a bərabərdir, y də 1-ə. İndi 4 nömrəli sual, artıq sizə hansı metod asandısa ondan işləyin. Mənə birinci metod daha asandır. Yəni öncə nə yazaram? Yazaram 4 çıx 3x çıx 4 çıx 3x. Niyə burada çıxmadan sonra bu işarə dəyişdi? Bir də 4 çıx 3x 4 çıx 3x üstə gəl 4x plus 3 bərabərdir 96-ya. Burada birində 4x çıx 3-ə düzür istəyirəm. 4x çıx 3. 4x çıx 3. Birində 4x-lar gedir, qalır 6, mənfi 6. Digərində isə 3-lər gedir, qalır 12x, 8x. Bərabər 96-ya. Bu da eləyir mənfi 48x bərabər 96x də bərabərdir mənfi 2-yə. D variantı. Növbətində mənə deyir ki, A parametrin hansı qiymətində tənliyin sonsuz sayda həlli var? Biz demişdik, tənliyin sonsuz sayda həlli ola bilməz üçün x-in qabağındakı 0 olmalıdır, sərbəst veriləndə 0 olmalıdır. Öncə bunu vurub açaram. 5a üstə gəl 5x çıx 4 bərabərdir 15ax çıx 7a. X-ları bir tərəfə keçirərəm. 5x. Rəqəmləri digər tərəfə keçirərəm. X ortaq vuruq kimi çıxardaram. Digərində də hər ikisini 0 eləyirəm. 5 çıx 15a bərabər 0-a. Buradan a bərabər olur. Deməli 15a bərabər olur. 5a da bərabər olur 3-də 1-ə. İndi digərini yazıram. Mənfi 12a bərabərdir mənfi 4-ə. A da bərabərdir 3-də 1-ə. Deməli a-nın 3-də 1 qiymətində olacaq Y variantı. 6 nömrəli sual. Bu tip suallarda uşaqlar sayı 200 dənədir. Baxıram birinci. Birincini açsam x çıxılsın x plus 8 açanda nə verir mənə? X çıx x çıx 8. Bunlar gedir. Geridə qalır nə? Mənfi 8. Tezdən bir dənəsini də qoysaq o zaman x çıx 8 verir. Yenə bir dənəsini qoysaq. Bu dəyişir x çıx x üstə gəl 8. Yəni müsbət 8. Deməli, indi biz baxacağıq ki, əgər 200 dənə olarsa bu müsbət 8-mi verəcək bizə, yoxsa
mənfini mi verəcək? O zaman əgər cüt saydadırsa, biz də nə gördük? Gördük ki, bax 2 dənəsi, yəni birini açanda -8 verir. Bir dənəsini açanda -8 verir. Deməli, burada qalacaq x plus 8 bərabərdir 1-ə, x də bərabərdir -7-yə. Digərində də eyni şəkildə uşaqlar 7 nömrəli sualda 11 minus x-dir burada da. Birini açanda uşaqlar nə qalır? Plusa çevirir. Qalır -11 üstəgəl x. Amma indi burada 196 saydadır. Cüt sayda olduğu üçün yenə bir dənəsini açanda işarə dəyişəcək. Bərabər 97 yazacağıq. 1900 olacaq. 2 plus x bərabərdir 1997. 11x daha doğrusu. Bunu da vurub açanda bir digər tərəfə keçəndə x bərabərdir 1997 çıx. Üzr istəyirəm, tərsinə olacaq. İşarə dəyişdi axı burada. 1 üstəgəl 10 çıx x bərabərdir 1997-yə. Buradan da mənfi x bərabərdir 1997 çıx 11-ə. Mənfi x bərabərdir 1986-ya. X də bərabərdir mənfi 1986-ya. B variantı. 8 nömrədə A parametrin hansı qiymətinə təmin sonsuz sayda 50 var. Yenə vurub açaram. 10ax çıx 8 bərabərdir mənfi 5x üstəgəl 5a üstəgəl a minus 5. X-ları bir tərəfə keçirirəm. 10ax üstəgəl 5x bərabərdir 6a çıx 5 üstəgəl 8-ə. 10ax üstəgəl 5x bərabərdir 6a plus 3'ə. Hər tərəfdən buradan 5x-i çıxardanda qalır 2a plus 1. Digərinə 3'ü çıxardanda qalır 2a plus 1. Sonsuz sayda həll olması üçün hər ikisi 0 olmalıdır. Yəni 2a plus 1 0 olmalıdır. A da bərabər olacaq mənfi 2-də 1-ə. İndi 9 nömrədə həlli yoxdur deyir. Onda yenə vurub açaram. 12ax çıx 9 çıx 7 bərabərdir mənfi 3x çıx 9 çıx 8. X-ları bir tərəfə keçirərəm. A-ları bir tərəfə. Burada mənfi 9'lar gedəcək, qalacaq 7a çıx 8. Həlli olmaması üçün x-in qabağında 0 olmalıdır. Yəni 12a plus 3x 0 olmalıdır. Bu da eləyəcək 12a bərabərdir mənfi 3'ə, a da bərabərdir 12-də mənfi 3'ə, yəni 4-də mənfi 1. A variantı. 10 nömrəli sual. Tənliyin kökü hansı iki tam ədəd arasında yerləşir? Öncəliklə bunlar bir-birinin qoşmasıdır uşaqlar. Yəni bu 2 qat radikalla getsək. X çıx 0,9 üstəgəl kökdə 3. Vur kök hətta 4 çıx 2 kökdə 3. Bərabər kök hətta 4 üstəgəl 2 kökdə 3. O nədir ki, toplaması 4 vurması 3 verər. Təbii ki 3-lə 1. Deməli, x çıx 0,9 üstəgəl kökdə 3. Vur kökdə 3 minus 1. Digər də olur kökdə 3 plus 1. Burada irrasionaldan azad eləmək üçün hər tərəfi vuraq kökdə 3 plus 1-ə. Kökdə 3 plus 1 vur kökdə 3 minus 1 və ifadənin özü x çıx 0,9 plus kökdə 3 bərabər olur nəyə? Kökdə 3 minus plus 1-in kvadratına. Buradan da vurub açanda bura eləyir 9 kökdə 9 çıx 1. Digər tərəf x çıx 0,9 üstəgəl kökdə 3 bərabərdir. Vurub açanda 3 üstəgəl 1 üstəgəl 2 kökdə 3. Burada bu bizə verir 3 çıx 1'i, yəni 2'ni. 2 vur x minus 0,9 üstəgəl kökdə 3 bərabərdir 4 üstəgəl 2 kökdə 3. Burada hər tərəf 2'yə bölündə x minus 0,9 üstəgəl kökdə 3 bərabərdir 2 üstəgəl kökdə 3'ə. Hər tərəfdən kökdə 3 gedir. Bunu da boyuna keçirəndə 2 üstəgəl 0,9 eləyir 2,9. Bu da yerləşir 2 ilə 3 arasında C variantı.
Keçək indi 11 nömrəli suala. Deməli 11-də deyir ki, AB parametri hansı qiymətində tənliyin kökü yoxdur. Tənliyin kökü olmaması üçün x-in qabağındakılar 0 olmalıdır. X-sız verilən 0-dan fərqli olmalıdır. Deməli A bərabər olmalıdır 5-də 4-də, B isə fərqli olmalıdır -3-dən. E müsbət 3-dən. B fərqlidir 3-dən, A da olur 0,8. Y variantı uyğun cavabdır mı? Baxaq, bəli. Y variantı uyğun cavabdır. 12-də A parametrin hansı qiymətində tənliyin ortaq kökü var? Ortaq kökü var sözü odur ki, uşaqlar. Burada x-dir eynidir deməkdir. Deməli, birində baxın, nə verib bizdə? A(x - A kvadrat bərabərdir 19 plus 3. Digərində verib A(x - 1 bərabərdir 9A plus 3x. Gəlin hər ikisindən x-ləri tapaq. Yuxarıda tənlikdə A(x) bərabərdir 19-un üstünə gəlirik. Bir dəqiqə bu tam 3-dürmü? Bura baxaq. Bu 3 olmaz yanında. Yəqin yanında nəsə dəyişən var. Bura düşməyib böyük ehtimal. Gəlin heç bunları ayrı-ayrı tapmadan tərəf-tərəfə bir-birindən çıxaq. A(x)dan A(x) çıxanda 0. Mənfi A kvadratından 1'i çıxanda plus 1 bərabərdir. Bura x-dir bu arada. 19 plus 3x-dan çıxıram 9A plus 3x-i. Qalır A kvadratı plus 1 mənfi. Burada 3x-lar gedir, qalır 19 minus 9A. Bu da eləyir A kvadratı minus 1 bərabərdir 9A minus 19A. Hamısını gətirib bir tərəfə keçirəndə A kvadratı çıx 9A üstə gəl 18 bərabərdir 0-a. Bu da nədir ki, toplayanda 9 vuranda 18 eləyin, 3 6 olar yəqin ki. Sonra, indi uşaqlar baxın 2 kök aldıq, elə 3 6. Gətirib yerinə qoyunda 3'ü qoysaq. 3x çıx A kvadratı bərabərdir 19 üstə gəl 3x. Burada 3x-lar gedənlər A kvadratı bərabər olur -19-a və bu həlli yoxdur. O zaman cavab olur C variantı. 13-də tənliyin sonsuz sayda həlli olarsa. Tənliyin sonsuz sayda həlli olması üçün qaydası nə idi? Dedik ki, x-in qabağındakı 0 olmalıdır, sərbəst veriləndə 0 olmalıdır. Yəni olacaq A-2 bərabərdir 0-a, AB çıx 3 bərabərdir 0-a. Buradan A bərabərdir 2-yə. 2B minus 3 bərabərdir 0-a, B də bərabərdir 1,5-ə. A cəmini istəyir. 1 üstə gəl 2, 1,5 üstə gəl 2, eləcək 3,5. Sonsuz sayda həlli üçün yenə deyəcəm ki, A minus 4 bərabərdir 0-a, A bərabərdir 4-ə. AB çıx 6 bərabərdir 0-a, AB bərabərdir 6-yə. A da 4 olanda 4B bərabərdir 6-yə, B də bərabərdir 1,5-ə. Cəmini istəyir yenə 4 üstə gəl 1,5 eləyəcək 5,5. Digəri tənliyin yenə sonsuz sayda həlli var deyilsə uşaqlar, qayda yenə eynidir. Deməli yazıram nə? M kvadratı x üstə gəl 5 çıx bərabərdir 2m çıx n kvadratı x üstə gəl 5x. X-lər bir tərəfə keçirərəm. M kvadratı x üstə gəl n kvadratı x çıx 5x bərabərdir 2mn çıx 5. Sonsuz sayda həll olsunsa, onda deyirəm m kvadratı üstə gəl n kvadratı çıx 5 bərabərdir 0-a. 2mn bərabərdir çıx 5 bərabərdir 0-a. Buradan m kvadratı üstə gəl n kvadratı bərabərdir 5-ə. 2mn bərabərdir 5-ə. Bunu da yazaram. M plus n-in mörtəzə kvadratı çıx 2mn bərabərdir 5-ə. Gətirib 2mn-in yerinə də 5 qoyanda eləyəcək nə? M plus n-in mörtəzə kvadratı çıx 5 bərabərdirsə 5-ə. Bunu boyuna keçirəndə m plus n-in kvadratı bərabərdir 10-a. Və salam. İndi m-in cəmini kökdə 10 olduğunu tapdıq. İndi biz bunu topladıq tərəf-tərəfə də. E1 belə yazıq. İndi bir də belə yazsaq. Gəlin bu iki ifadəni tərəf-tərəfə çıxaq. M kvadratı çıx 2m üstə gəl n kvadratı bərabər 0-a. Bu da m minus n bərabərdir 0-a. Deməli m bərabərdir n-ə. M n-ə bərabərdirsə gətirib burada yenə qoyaq. 5m bölünsün m plus n.
Eləcək 5 bölünsün 2n, yəni 2,5, 5n bölünsün n'lər gedir. 16 nömrəli sual, baxaq. Sonsuz sayda kökü var. Yenə eyni qayda 10 zaman. Deyirəm m kvadrat x çıx, üstəgəl n kvadrat x çıx 7x bərabərdir 2mn çıx 7'ye. Buradan x'i çıxardanda m kvadrat üstəgəl n kvadrat çıx 7 vur x bərabərdir 2mn çıx 7'ye. Buradan m kvadrat üstəgəl n kvadrat minus 7 bərabər 0'a. 2mn çıx 7 bərabər 0'a. Tərəf-tərəfə toplayanda m kvadrat üstəgəl 2mn üstəgəl n kvadrat bərabərdir 14'ə. Çıxanda m kvadratı minus 2mn plus n kvadratı bərabər 0 olur. Buradan m plus n kvadratı 14'dür. M minus n'in kvadratı 0'dır. Deməli m bərabərdir n'ə. 7m bölünsün m plus n bərabərdir 7m bölünsün 2n eləcək 3,5. Və son 2 sual deyir, tənliyi müəyyən edin. İndi bunu necə yanaşasıyıq uşaqlar? Birincisi deyirik ki, mx kvadrat üstəgəl, birincidə yazaram nə? X'ləri bir tərəfə keçirərəm. Mx çıx 2x bərabərdir 4m minus 16'ya. Buradan x'i çıxardanda m minus 2 bərabərdir 4m minus 16'ya. Deməli, m'in 2 qiymətində tənliyin kökü yoxdur. Birə uyğun gəl B variantı. Sonra. İkinci. İşləyərəm ikincini. Deyərəm ki, x'i çıxardanda m kvadratı plus 2 bərabərdir 4m minus 16. Buradan m kvadratı plus 2 0 olanmır. Deməli, m'in istənilən qiymətində sonsuz sayda yalnız bir kök var. Ümumiyyətlə də m istənilən qiymət qoymaq olar. Çünki x'in qabağı 0 olmur. Üçüncüdə yazıram ki, x'i çıxardanda m minus 4 bərabərdir 4m minus 16'ya. M bərabərdir 4'ə. Deməli, m'in 4 qiymətində sonsuz sayda kökü var. Keçirik növbətində. Buradan x'ləri birləşdirsəm, m kvadratı plus 4 bərabərdir 6 mənfi 6 üstəgəl 3x'ə. Daha doğrusu 3m'ə. Buradan görürəm ki, m kvadratı plus 4 0 olanmır. Deməli, m'in istənilən qiymətində yalnız bir kökü var. C variantı uyur. İkincisində x'i çıxardanda qalır m minus 3 bərabərdir 3m minus 9'a. Buradan m'in 3 qiymətində sonsuz sayda həll olur. B variantı. Üçüncüsündə yazıram ki, m çıx 3x bərabərdir 6m minus 12'ye. M'in deməli 3 qiymətində kökü olmuş. A variantı. Belə uşaqlar demək olar bir məchullu tənlikləri bitirdik. Keçəcək növbəti mövzuya. Abunə olmağı, like etməyi unutmayın.